Xəbər verdiyimiz kimi Bakı Nəqliyyat Agentliyi tərəfindən taksi fəaliyyətinin tənzimlənməsi ilə bağlı konsepsiya hazırlanıb. Konsepsiyada vahid dispetçer mərkəzinin yaradılması, tarif sisteminin və kvotanın tətbiqi, sahibkarlıq fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı məsələlərin öz əksini tapdığı bildirilir. Bəs vahid taksi tarifinin tətbiqi bazar iqtisadiyyatına necə təsir göstərəcək? İqtisadçı ekspert Rəşad Həsənov redaktor.az-a bildirib ki, Azərbaycan iqtisadiyyatının ən ciddi nöqsanı liberal olmamasıdır. Bunun nəticəsində də həmişə möhtəkir, süni qiymət artımı ifadələri tez-tez işlənir. Hansı ki, konstitusiya ilə bazar iqtisadiyyatını seçmiş ölkəyik. Bazar iqtisadiyyatının olduğu ölkələrdə qiymətlərin tənzimlənməsi daha çox özəl sektorun və rəqabətli şərtlərin olduğu fəaliyyət nəticəsində tələb-təklif əsasında formalaşıb. Bu baxımdan da qəbul edilən qərar iqtisadiyyatın təmərküzləşməsi, dövlətin iqtisadiyyata müdaxiləsi baxımından düzgün deyil. Bu, heç bir halda qəbul edilə bilməz. Bakı Nəqliyyat Agentliyi və rəsmilərinin açıqlamalarından görünür ki, taksi qiymətləri artacaq və məqsəd də elə budur. Bakı Nəqliyyat Agentliyinin açıqlamalarına baxsaq görərək ki, onlar məhz qiymətlərin aşağı olmasından narazıdır. Bu da o deməkdir ki, vahid qiyməti daha yüksək məbləğdə müəyyən etməyə çalışacaqlar. Ekspertin sözlərinə görə, ümumiyyətlə qiymət artımı əhalinin azalan alıcılıq gücü qarşılığında doğru yanaşma deyil. Bu, həm də taksi xidmətləri üzrə fəaliyyət sektorunun dövriyyəsinin kiçilməsinə səbəb olacaq. Çünki bu xidmətlərə tələb əhəmiyyətli dərəcədə aşağı düşəcək. Son illərdə rəqabətli mühitdə taksi xidmətləri azalan qiymətlər fonunda formalaşırdı. Əgər bu imkanları aradan qaldıracaqsa, o zaman tələb yenidən azalmağa başlayacaq və sektorun tələbi əhəmiyyətli dərəcədə aşağı düşəcək. Belə halda ictimai nəqliyyata tələb daha da artacaq. Lakin bu qərarla ictimai nəqliyyat sahəsində əldə olunan nailiyyətlərin sarsılmasına, aradan qalxmasına, sıxlığın daha da artması, keyfiyyətli xidmətin təmin edilə bilməməsi kimi nöqsanların yaranmasına gətirib çıxara bilər. Buna görə də bu məsələyə daha adekvat reaksiya verilməlidir. Xüsusilə post-pandemiya dönəmində hökumət iqtisadiyyata müdaxiləni özündə əks etdirən bütün layihələrdən qaçmalı, iqtisadiyyat müəyyən qədər liberallaşmalıdır. Tamamilə fərqli iqtisadi mühit yaradılmalıdır. Qeyd edək ki, bir çox nəqliyyat ekspertləri Bakı Nəqliyyat Agentliyinin sözügedən konsepsiyasını Bakıda taksi ilə gediş haqqını 2-6 manat arasında bahalaşdıracağını deyirlər.